Azərbaycanda 21 il əvvəl ölən adamın adına cərimə protokolu tərtib olunub. Protokol Oktay Namazovun adına göndərilib. Anlaşılmaz hadisənin səbəblərinə Daxili İşlər Nazirinin mətbuat xidməti aydınlıq gətirib. 20BO-232 dövlət qeydiyyat nişanlı avtomobil texniki baxış müddəti bitdiyi üçün xüsusi texniki vasitə tərəfindən avtomatik olaraq cərmələnib. Hal üzrə araşdırma aparılıb və məlum olub ki, avtomobili idarə edən şəxsin etibarnamə müddəti bitdiyindən avtomatik cərimə avtomobil sahibinə yönləndirilib. Qeyd edək ki, hazırda avtomobilin yerinin müəyyənləşdirilməsi istiqamətində tədbirlər davam etdirilir.